Sazımızla tellenek. Deyirlər bu dağın 5 milyon yaşı. Sözümüzdə bəllənək. Bu çayın 3 milyon yaşı tamamdır. Ulanımızla şəhlənək, güllənək. Gönül köksün. Ətri gəlir. Bulaqlar çəkilib buz gərdəninə hələ şəlalədən saz ətri gəlir. Sinəsində həsrət, saçlarında dən, min şair keçibdi muğan düzündən. Amma o ceyranın qara gözündən hələ yazılmamış söz ətri gəlir. Baharda qoynunda binə qurduğum, güllü güneyində tütək çaldığım bu qarlı dağlardan qurban olduğum vətən torpağının öz ətri gəlir. Vətən torpağının öz ətri gəlir. Bu gecədən Ağamalı Sadiq ətri gəlir. Bu havadan Ağamalı Sadiq qoxusu gəlir. O yerdən ki söz ətri gəlir. Oradan cənnət qoxusu gəlir. Məmləkətin bir cənnət məkanından, elə paytaxtımız Bakıdan, Cənnət Ailəvi İstirahət Mərkəzindən hər birinizi salamlayırıq. Axşamlarınız xeyir olsun. Azadlıq aşiqi, müasir jurnalistikamızın dəyərli nümayəndəsi, Milli Azadlıq Hərəkatının öncüllərindən olan şair Ozan Ağama Sadiq Əfəndinin 70 illik anım mərasiminə həsr olunmuş Ədəbi Bədii Gecənin rəsmi hissəsini biz Beynəlxalq Mətbuat Mərkəzində başa vurandan sonra bədi hissəmizi Cənnət Ailəvi İstirahət Mərkəzindən davam etdirir və açıq elan edirik. Buyursun, ustad aşığımız Aşıq Cahangir, görək sazından hansı havanın ətri gəlir. Thank you.
Özü bir yavrunun bir vehdahu vella şerî. Ehl-i mümin görebilmez Pünhan Abba'ya sevdirir. Bu sevdadan çetin dönem oysanam, həqiqətdən dərs almışam, təriqətdən söz qanam. Şah Mərdan sayəsində elm içində ümmanam, dəryaların qaydasıdır, ümmana baş indirir. Çağıran aşık alasyar olman elmen abalet, danışan da doğru danış, sözüm çıkmasın gara. Çok kazansan az kazansan beş arşına yıkara. Var döylete baş indiren efsane baya. Əsgər olma elmənə balət, danışanda doğru danış, sözüm çıxmasın dələt. Çox qazansan, az qazansan, beş arşın ağdı xələt. Var dövlətə baş indirən, əfsanə baş indirir. Üstadlara rəhmət və indi dədələrə söykənir, dədələşən. Xalqa söykənir, torpağa söykənir, heykəlləşən Ağamalı Sadiqdən rəhmətlik akademikimiz İmam Mustafayevə yazdığı poemadan bir neçə bənd, bir neçə yarpaq sizin diqqətinizə çatdıracağım. Oh,
tutar. Hicran dey bey çayla dede daşla eder. Yoksan elen ağlamaz daştan da. Ağlarım ağlar kim, derdim var bağlayay. Ağlar kim, ağlar olu bey tökülen. Ver ana bağlar kim, gel agadalar giyeyim ana. Başına yey ben donarım, orgadan ben almam. Kopan nallar cığırlarda pas tutar. Hicran değil çağla dede, taş dede. Gergaya Settarxana yas tutar, yoksa elə ağlamaz daşda da. Baxanmadım doyunca, axar sular qanını bağrım yuyunca, dilim yandı xan arazın boyunca, demədilər bu sulardan işdə də. Sən bilirsən dünya ölüm itimdir, can da desən yetim elə yetimdir. Yana nə taxdın, nə itirdin, gəldilər mi hər ayına heçdə də. O tərəfdən qan qoxulu yel əsdi, ürəyimdə sim tərpəndi, tel əsdi. Araz dedim ağzımdakı dil əsdi,
sen arifsen, sözü sözden seç dede. Kısas kalmaz değiller. Olan oldu bir de olmaz değiller. Saz tutanı düşmen çalmaz değiller. Bir saz götür bu çörpüden keşte de. Sen arifsen sözü sözden seçte de. Allah rahmet eylesin ağam Aliye. Könlüm səni yaman istəyir. Ayrılıqdan çəkdim aman adağlar. Saz da yoxdur çalan dərdim dağlar. Həmdəm olmur mənə kaman adağlar. Həmdəm olmur mənə kaman adağlar. Ağalı Sadiq əfəndinin dərdinə şərik və sazında dilə gətirən Avdı Musayev buyursun. Thank you.
yaman arzular. Ayrılıqdan çəkdim aman adaqlar. Saz da yoxdur çalam qəmim dağılsın, həmdəm olmur mana kaman adaqlar. Sükutları pozaydım, soyadımı budaklara yazaydım. Çengeleydi çıngıllı da azaydım, bürüyaydı beni duman adarlar. Beyaz kulaç kollara, zülf dalırılıp dodak batıp ballara. Hesret hesret boylanır mı yollara? O ay qaba, qaşı kaman adaqlar. Sağ olun,
Ağamalı Sadiq Efendinin ruhu şad olsun. Sana. Var olun. Saz sinənizdə həmişə bax beləcə çağlasın. Təşəkkür edirik. Əziz könül körpümüzün sevdalıları. Bizim bütün tədbirlərin bir dəyərli qonağı, bir fəxri qonağı olur. Bugünkü tədbirimizin fəxri qonağı isə Türkiyədən gəlmiş böyük türk ozanı. Hamımızın sevdalısı Maksud Koca Feryadi bugün bizim aramızdadır. Alqışlarınız təsir. Nəzərinizə çatdırım ki, bura gələn qonaqların çoxu həm Ağamalı Sadiq Əfəndinin şeirinin, sözünün sevdalılarıdır, həm sizin aşiklərinizdir. Və sizin adınızı eşidib gələn qonaqlarımızdan biri bizim dəyərli sənətkarımız Savalan qrupunun rəhbəri Novruz Novruzludur. Sizin bu tədbirdə, bu mərasimdə bizimlə bərabər olmağınız elə bizim üçün şərəfdir, Novruz müəllim. Çox təşəkkür edirəm. Nə gözəl ki, siz bizimləsiniz və bu gözəl məqamları sizinlə bölüşürük. Və mən özüm də sizin qrupun, necə deyim, xəstələrindənəm. Çox təşəkkür edirəm. Sizi seyr edənlərdən, sizi sevənlərdənəm. Söz sizdədir, buyurun. Harının çiçeği,
yanan bahar. Bahında samana ihtiyacı var. Arının çiçeği babanın bahar. Bahında zamana ihtiyacı var. Gündüzün güneşe, gecenin aya, yavrunun anaya, kuşun yuvaya, ağacın toprağa, toprağın suya, insanın insana ihtiyacı var. Gündüzün güneşe, gecenin aya, yavrunun anaya, kuşun yuvaya, ağacın toprağa, toprağın suya, insanın insana ihtiyacı var. Maksudum dermeni yoktan var eden, hakkın birliğine inanmışım ben. Var eden de sensen, yok eden de sen. Kainatın sana ihtiyacı var. Var eden de sensen, yok eden de sen. Kainatın sana ihtiyacı var. Teşekkür ederim. Sağ olasınız Maksut Bey. Sağ olun, var olun. Allah bu Türk dünyasının üstünde olan bütün bulutları silsin aparsın. Allah Türk ellerin korusun. Çünkü Türk'ün başına bir iş gelirse dünyanın nizamı pozular. Çırpınırdın Karadeniz. Çırpınırdın Karadeniz, bakıp Türk'ün bayrağına. Çırpınırdın Karadeniz, bakıp Türk'ün bayrağına. Ah ölmeden bir görseydin, düşebilsem toprağına. Ah ölmeden bir görseydim, düşebilsem toprağına. Sarsam koluna, inciler düşsem yoluna. Sırmalar sarsam koluna, inciler düşsem yoluna. Fırtınalar dursun yana, selam Türk'ün bayrağına. Fırtınalar dursun yana, salam Türk'ün bayrağına.
yaparız yine. Ayrı düşmüş dost elinden, iller var ki çarparız yine. Vefalıdır geldi gider, yol ver Türk'ün bayrağına. Vefalıdır geldi gider, yol ver Türk'ün bayrağına. Dost elinden esen yıllar, bana şiir selam söyle. Dost elinden esen yıllar, bana şiir selam söyle. Olsun bütün bizim iller, kurban Türk'ün bayrağına. Olsun bütün Turan eller, kurban Türk'ün bayrağına. Olsun bizim bütün eller, kurban Türk'ün bayrağına. Olsun bütün Turan eller, kurban Türk'ün bayrağına. Çok teşekkür. Allah dünyamızı korusun, Türkiye'lilerin korusun. Teşekkür ediyorum. Sağ olun. Bir söz adamımızı mikrofon önüne davet edek. O da bizim değerli bir konağımızdı. Estonya'nın Tartu şehrinden gelip ağamalı sevdalısı, saz sevdalısı, derviş bir babadır. Hem de bizim ince deremizin sevdalısıdır. Eğer o uzak yolları bu kadar yakın bilipse, demeli alkışlamağımıza değer. Xəqani Qayıplı buyursun. Ver baştan deyim sonra körəlmək olar mı? O körəlmək olmaz. Hər birinizi bağırma basın. Gün mənim üçün böyük şərəfli bir gündür. Mən elə belə demədim ki, körəlmək olar mı deyə. Təbii ki, 22 yaşında bir cavan, bilməm, dəliqanlı, əgər səndən keçim dünya deyən bir kişiyə, bir kişinin sözlərinə vurulub, sonra onun həyat yoluna ışıq açıb, ümumiyyətcə həyatının məzrasını dəyişmiş bir insanın 70 illiyinə gəlmə mənim üçün böyük bir şərəfdir. İstəyir dünyanın 5000, 10000 kilometr dünyanın öbür ucundan, o nə deyir ya biz, sənin uğruna dünyanın ağır ucuna gedə bilərəm. Bilmirəm, mən dünyanın ya ağır ucuna gəlmişəm, ya bəri ucuna gəlmişəm. Amma mən dəqiq onu bilirəm ki, Ağmalı Sadiq Əfəndindən görüşməyə gəlmişəm. Bu görüşü də sizlər daha da rövləkləndiribsiniz, daha da gözəlləşdiribsiniz. Bəq, tədbirin birinci hissəsi nə edin? Bu şehr mənim həyatımın ən gözəl 30 il yaddaşımda qalan, əslində 32-ci ildir. Başı saxlamağa verdi. Mən Estoniya gedib başımı saxlamağa getdim. Amma geri qaydanı gördüm ki, ağamalı Sadiq Əfəndiyə sadiq insanlar həm başını saxlayıbdır, həm də ruhunu saxlayıbdır. Bu da sizlərin sayəsindədir. Çarpaşıq fikirlərimi
olabilsin düzgün ifade edebilmeyen. Ama bizim Karaköprü'de kişiler yaşardı her sözü batman, gerişil engelli bahşi ümman. Değişik bu dünya değişik yaman, ne toyu toy değil, ne yası kalır. Kırsınlı baftanla öğün menene, özünü çok üzül deyin menene. O kızda ne günah giymenene, indi parçaların yukası kalır. Kayıflı kayıftan gelen kes değil, dedem şehir yazmak bir hüves değil. Bu yaşta ben ömre hancar besleyim, belki günlerimin en hası kalır. O has günlerinden biri büyündü. Ağmalı Sadık Efendi'nin 70 illiği ve 700 illiğini giydirilir. 700 illiğini ona göre giydirilir. Ben bunu hem İnce Deresi'nde dedim, gün başta derim, burada da derim. Ağmalı Sadık Efendi 700 illiği qeyd olunacak nadir şəxslərdən. Bu sentimentallıqdan bir tərəfə çıxıb Bina aeroportuna çata çatda sonuncu nöqtəsini qoyduğum bir şeiri sizə söyləmək istəyirəm. Mən səni görməyə gəlirəm gülüm. Səbrim qarşılanıb yanır ahımda. Mən səni görməyə gəlirəm gülüm. Bundan xəbəri yox heç Allahım da. Gəlirəm. Gəlirəm. Qırılsın həsrətim belim. İnan. Toy bəhanə. Yaz bəhanədir. Çarxma. Çarxma qəfildən üzrə gəlsək. Halını soruşsam sus. Bəhanədir. Bir eşkin yolunda bilirəm gülüm. Bir eşkin yolunda bilirəm gülüm. Əridə bilmədim ömrü şan kimi. Mən səni görməyə gəlirəm gülüm. Məni qarşılama yad adam kimi. Bilirəm. Nə desən gəlməz eyninə. Özüm öz suçumu bilirəm gülüm. Bütün günahları alıb çiğnimə. Mən səni görməyə gəlirəm gülüm. Gəlirəm. Qırılsın həsrətim beli. İnan. Toy bəhanə. Yaz bəhanədir. İtirmə özünü üzrə gəlsək. Halını soruşsam sus. Bəhanədir. Mən səni görməyə gəlirəm gülüm. Hər birinizi öpürəm. Ağmalı Sadık Efendi gün hər birinizi görməyə gəlir. Ağmalı Sadık Efendinin bugün və 700 illik mübarək olsun. Sağ ol. Dindirmə məni, dindirmə. Dindirmə məni, dindirmə. Dindirmə dildən olanı. Çiçək əkib gül becərib çiçəkdən güldən olanı. Bu el bizim, oba bizim. Yaşamağa gəlmir üzüm. Ağla gözüm, ağla gözüm. Obadan eldən olanı. Ağamalı qəlbi şana. Dözənmədi bu hicrana. Yaldan aşan o kervana. Yaldan aşan o kervana. Yetirin, yetirin yoldan olanı. Yetirin yoldan olanı. Dindirmə fəqani qayblı. Dindirmə məni, dindirmə. Dindirmə dildən olanı. Çiçək əkib gül becərib çiçəkdən güldən olanı. Elmədim Məmmətli buyursun.
saçlarında dənim, sinəsində həsrət, saçlarında dənim. Min şair keçibdir muğalduzundan, min şair keçibdir muğalduzundan. Ancaq o ceydanın qara gözündən, ancaq o ceydanın qara gözündən. Yazdım avşey, sözetim yazdım, hele yazdım.
Gənc və istedadlı aşığımız Elmədi Məmmədliyə təşəkkür edirik. Bizim proqramımız saz və söz axarı ilə bərabər muğam axarı ilə də davam edir. Bir gənc muğam ifaçımız beynəlxalq muğam müsabiqəsinin qalibi Aris Hüseynovun çıxışı ilə növbəti saz ovqatına ara veririk. Kesme bu naz ile güzelliğim, bir dayan görüm. Kesme bu naz ile güzelliğim, bir dayan görüm. Eşkindeyim, ben yanan kimi, bir sende yan görüyüm. Şiyan görür
rengliyim, lebler yakuta benzer. Sana o ser dişlerim dürdane dendi. Sen hafta halınla yan çıkan sözlerin, sen hafta halınla yan çıkan sözlerin her biri Kuzmayla,
Xalq Muğam Festivalının qalibi Aris Hüseynovu alqışlayın, xahiş edirik. Ozan dede dağlar hemen dağlardı. Bircə bunun quzuları mələşməz. Güneyində qulaqları söyləşər, ətəyində igitləri güləşməz. Qumru qonmaz qayaların qaşına, maral enməz çeşmələrin başına. Ərənlərin şəhərlərə daşınar, leyli deyib biyabanı dolaşmaz. Sən deyirdin Oğuz eli bay olsun, olsun dedem kim istəmir qoy olsun, birim artıb 77 öy olsun. Dilim yandı, dilim yandı, olacaqlar oluşmaz. Əri dağın quzeyini qar aldı, sazaq vurdu bənövşəsi saraldı. Yurt yerinin kör kösöyü qaraldı, qalamaqla qara daşı alışmaz. Əyri qılınç düşər oldu əlimdən, nə öldürdüm, nə qurtuldum ölümdən. Arxayın ol, arxayın ol babam, Oğuz elindən. Oğuz eli bir də qana bulaşmaz, Oğuz eli bir də qana bulaşmaz. Ağalar Sadiq əfəndi, çıxış üçün sözü bizim dəyərli ziyalımız, ağamalı sevdalısı Allah yar Eyb oğluna verir. Bugün toplaşmamızın səbəbi ağamalı Sadiq əfəndidir. Ağamalı Sadiq əfəndi bir ruh adamıydı, bir ruh idi ümumiyyətlə. Yəni biz bir cisimdən, bir candan ibarətik. Can deyəndə ruh nəzərdə tuturam. Cismimizin önəmi o qədər önəmlidir, o qədər vacib şeydir. Vacib olan ruhdur. Təəssüflər olsun ki, bugün biz Ağamalı məktəbini davam elətdirəmədik. Ağamalı getdi, özünlə o məktəbi də apardı. Biz məktəb, Ağamalı məktəbini yaradanmadıq, onu davam elətdirəmədik. Ağamalı məktəbi nə idi? Ağamalı məktəbi hərəkət idi, dinamika idi, üsyan idi, etiraz idi. Biz bugün hipokriziya deyilən bir xəstəlik var. Onun tibbdə dəqiq adı şizofreniyadır. Yəni şəxsiyyətin ikiləşməsi. Cəmiyyətimizin şəxsiyyəti ikiləşib, təəssüflər olsun. Ağamalı bir sifətli kişi idi. Ağamalı o boyda imperiyaya bir sifət göstərdi. Türk sifətini. Peyğəmbər sallallahu əleyhi və səlamdan soruşurlar ki, ya Peyğəmbər, qiyamət nə zaman gələcək? Deyir ki, yer üzündə sonuncu əməli salih insan ayaq üstəykən qiyamət gəlməyəcək. Təəssüflər olsun ki, qiyamət çox sürətlə yaxınlaşır. Çünki Ağamalı Sadiq kimi kişilər gedir və izi qalmır. Ona görə də mən ustadımızın, mürşidimizin ruhu qarşısında onunla biz bəzən olur ki, mən biraz belə qəribə səslənməsin. Mən bizim keçənlərimizin ruhlarınla da təmasda oluram. İstər Hacı Mahmud Əfəndi olsun, istər Seyid Nigari Qarabağı olsun, istər o məktəbin digər davamçıları, istərsə də Ağamalı kimi mübariz qəhrəmanlar. Ağamalı Azərbaycanın Şeyx Şamili idi. Və onun qarşısında mən baş əyirəm və utana-utana deyirəm, bağışda mürşid, müridlərin yolunu davam elətdirəmədi. Allah Ağamalıya rəhm eləsin və onun üzü xatirinə Allah bizə rəhm eləsin. Və biz Ağamalının qaldırdığı o bayrağı lazım olan səviyyədə saxlaya bilək. Sağ olun. Ağamalı bəy çıxışlarında deyirdi, bütün bunlardan sonra ancaq saz dillənər. Odur ki, sazımız gəlir. Bir gözəl xanımın sinəsində cövlan eləməyə. Bizim ağayana və xanım xatın aşığımız, çoxlarının xanım aşıqlar içində çox böyük dəyər verdiyi
gözəl Zülfiyə xanım İbadova məclisdədi. Alqışlarınızla sözü Zülfiyə xanıma ötürüm. Və xatırladım ki, ağama Sadiq əfəndinin çağırıram uzaqlardan, haray dağlar, haray dağlar. Bu şeiri ilk dəfə oxuyanlardan biri məhz Zülfiyə xanım İbadova olmuşdu. Ona görə bu məclisdə Zülfiyə xanımın yeri özəldir və başdadır. Zülfiyə xanım həmin ifanı Maqsud bəyin ixtiyarına bıraxdı. Çünki Zülfiyə xanımdan sonra Maqsud bəy onu həm oxudu, həm bir gözəl klip çəkdirdi. Və o eşqlə də biz Maqsud bəyi Türkiyədən bu məclisə dəvət etdik və məclisimizi şərəfləndirdi. Elə isə alqışlarınız gəlsin, söz Zülfiyə xanım İbadovadadır. Bugün Ağamalı Sadiq əfəndinin sənət işığına toplaşan dəyərli qonaqlar, bu gözəl axşamda hər birinizi xoş gördük. Bugün bu məclisə dəvət aldığım üçün təbii ki, bugünün səbəbkarları olan və eyni zamanda bizim ən çox sevdiyimiz şairə xanım, Çiçək xanım Mahmud qızına dərin təşəkkürümü bildirirəm. Bilirəm ki, bu işdə böyük əməyi var, Sultan xanıma dərin təşəkkürümü bilirəm və eyni zamanda bugün bu tədbirin keçirilməyində əməyi olan hər kəs, kim varsa, hər birinə dərin-dərin təşəkkürümü bildirirəm ki, elə bir dəyərli sənətkarı bu axşam yad edirik. Ruhu şad olsun deyirəm.
olsun. Eşk olsun Zülfiyə xanıma. Zülfiyə xanımın duet ortağı oğlu Babək də bu məclisdədir. Zülfiyə xanım sənətimizə həm sazı ilə, həm də Babək kimi bir oğlu yetirməklə xidmət edir. Bir duetimiz Yunis Əmrədən gələcək Zülfiyə xanım və oğlu Babəyin ifasında.
Teşekkür ederiz Zülfiye Hanım'ı Badova'ya ve onun duet ortağı Babek Bey'e çok sağ olun, minnettarıq. Məclisimizi şərəfləndirdiyinizə görə. Məclisimizin elə bu yerində, bu məqamında Aşıq İlham Aslanbəyli buyursun. Asif, zirve karlıdır. Dağlarda kış ile yaz koşar Asif. Bir maral helveti Asif beleni. Bulağın başında iz koşalaşıp. Ürəyi güneşten nur çeke çeke. O kimdi eşkini torpağa əkən? Həsrətdən falıda sarılıp cökə. Tel telə qarışıp, iz koşalaşıp. Kuzeyler getdi hayala, silkinib yollara boylandı lale. Deyəsən hardasa yanır şalale. Deyəsən hardasa saz qoşalaşıb. Koşa bu dağlar koşa, ağaçlar, yarpaqlar, futaqlar koşa. Gelirəm sinəmdə bu dağlar koşa. Atıb tənhalığın daşını mən də. Koşa qaydaram bir də gələndə. Öfər telini ay ballı cökə. Nazını çəkərik biz koşalaşaq.
məni dindirmə. Dindirmə dildən olanı. Səyək ki, gül becərik çiçəkdən güldən olanı. Yaşamağa gəlmir üzüm, ağla gözüm, ağla gözüm, ovadan eldən olanı. Dözmək olmur bu hicrana, yaldan aşan o karvana, yetirin yoldan olanı, dindirmə, məni dindirmə, dindirmə dildən olanı.